Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Mən Natvan Camazadə, FIS Akademiyanın coğrafiya müəllimi, hər birinizi salamlayıram. Bu gün coğrafiyadan yeni bir mövzunun, biosfer mövzunun izahını verəcəm. İzahı başlamağımdan əvvəl onu qeyd etdim ki, siz bizim Sürət onlayn qruplarımıza qoşulmaq üçün 077 598 38 00 menecer nömrəsi ilə əlaqə saxlayıb onlayn dərslərimizdən faydalanıb bilərsiz. Başlayaq biosferin izahına. Biosfer nədir ümumiyyətlə? Biosfer canlılar aləmində onların yaşadığı mühitdə baş verən bioloji proseslərdən bəhs edən bir elmdir. Biosfer canlı orqanizmlərin inkişafı ilə əlaqədar olaraq öz sərhədlərini daim genişləndirir. Və yer kürəsində həyatın inkişafı bu ardıcıllıqla baş vermişdir. Arxever, yəni biz ə, artıq ə, yerin yaranması, litosfer bölməsində biz geoxronoloji cədvəl var ki, biz orada öyrənmişik ki, hansı ə, geoloji dövrdə nələr yaranıb və bu da yer kürəsində həyatın inkişaf ardıcıllığına, deməli, mərhələlər şəklində aid olunur. İndi yer kürəsində həyatın inkişaf ardıcıllığı necə baş vermişdir? Biz ona baxırıq. Arxey və protrozoylarla yaranıb su yosunları ilkin bakteriyalar əmələ gəlib. Alt paleozoida isə alt paleozoy dövründə dəniz yosunları, onurğasız canlılar sürətlə inkişaf edir. Quruda ilk bitkilər yaranmış, okeanlar isə balıqlar fəth etməyə başlamışdır. Üst paleozoy dövründə Bitkilərdən qıjı kimi lər, ay döşəyi, heyvanlardan isə balıqların sayı daha da çoxalmış. Suda quruda yaşayanlar, ilk sürünəllər əmələ gəlmişdir. Alt paleyzoida, okyanlarda balıqlar fət etməyə başlamışdı. Artıq üst paleyzoida balıqların sayı daha da artmışdı. Mezozoy erasında isə sürünəllər hökmranlıq etmiş, ilk quşlar, bitkilərdən isə çılpaq toxumluqlar yaranmışdır. Və nəhayət 4-cü dövür, Kainozoı sonuncu dövürdükdə isə bitkilərdən örtülü toxumluqlar, heyvanlardan isə məmellər yaranmışdır. İnsanlar da bu erada yarandığı güman edilir, ehtimal edilir. Ümumiyyətlə canlılar müxtəlifliyi ilə fərqlənirlər. Yer kürəsində növ tərkibinə görə heyvanlar Üzbü kütlənin miqdarına görəsə bitkilər üstünlük təşkil edir. Bu nə deməkdir? Yəni heyvanların növ tərkibi daha çoxdur. Daha çox heyvan növü var. Amma e, bitkilərin kütləsi isə bitkilərin kütləsi heyvanların kütləsindən e, çoxdur. Ancaq növ tərkibinə görə heyvanlar bitkilərdən daha çox növvə malikdirlər. Və quruda bitkilər Oçan da isə heyvanlar ə, üstünlük təşkil edir. Quruda daha çox bitkilər yayılıb, oçanlarda isə daha çox heyvanlar yayılmışdı. Yerin digər təbəqələri ilə daimi əlaqəsini təmin edən, eyni zamanda yerin digər təbəqələri ilə daimi əlaqəsi olan, ə, deməli, bir-biri ilə sıx əlaqədə inkişaf edən bitki, heyvan, mikroorqanizmlər toplusuna biz deyəcəyik biosenos. Biosenoslar növ tərkibi, daxili quruluşu, ətraf mühitdə olan təsirinə görə bir-birindən fərqlənirlər. Və bitkilərin dəyişməsi, sıxlığı, yayılması da coğrafi enlikdən, hündürlükdən birbaşa asılıdır. Ekvatoriyal və subekvatoriyal iqlim qurşağında biosenoslar çoxluq təşkil edir. Yəni burada hektara 500 ton ə, deməli biosenos düşür. Və burada ə, bitkilərin və heyvanların növ tərkibi də zəngindir. Bu ə, ə, ərazilərdə ümumiyyətlə ekvatorial və subekvatorial iqlimdə bitkilərin biokütlənin zəngin olması iqlimdən birbaşa asılıdır. Ancaq biokütlə daha çox ə, harda çox olacaq? Əlbəttə ki, səhra və yarım səhrələrdə. Səhra və yarım səhrələrdə bios biosfer biokütlə daha ə, zəifdir. Biosferi təşkil edən bitkilərə biz deyəcəyik flora, heyvanlara deyəcəyik fauna. Okyanuslarda da canlılar qeyri-bərabər paylanmışdır. Yəni okyanuslarda canlıların qeyri-bərabər paylanmasına səbəb coğrafi enlikdir, suyun duzluluğudur, temperaturdur, sərbəst oksigenin miqdardır. Nədən asılıdır okyanus suyunda canlıların qeyri-bərabər paylanması? Coğrafi enlikdən, suyun duzluluğundan, temperaturdən və sərbəst oksigenin miqdarından. Tropik ənlikləri, bildiyiniz kimi, suyu çox duzludur. Burada da oksigen azdır, biokütlərin də az olmasına səbəb olur. Ancaq biokütlərin az olmasına baxmayaraq, burada biokütlərin növ tərkibi zəngindir. Lakin mülayim subtropik enliklərdə okeanların fəal səthində, şaqirli qarışma zonasında biokütlərin çəkisi çox olsa da, növ tərkibi kəs kəsibdir. İndi sizə düşərcə testlərdəki Tropik enliklərdə biokütlərin növ tərkibi zəngindir. Siz bunu yanlış götürə bilərsiniz ki, bu tropik enliklərdə ə, səhralardır, yarım səhralardır, okeanlarda duzlu olurlar. Ona görə də burada zəyif olar, amma yox. Yəni bu məqama diqqət edim. Tropik enliklərdə suyun duzlu olmasına baxmayaraq, oksigenin miqdarının az olmasına baxmayaraq bitkilərin, ümumiyyətlə biokütlə azdır. Amma növ tərkibi zəngindir. Mülayim və subtropik enliklərdə isə bu yörükütlə çoxdur, amma növ tərkibi kasıbdır. Okyanuslarda da canlı aləmi əsasən şef zonasında daha cəmləşmiş ki, bunun da əsas səbəbi odur ki, şef zonası yaxşı günəşdən işıq alır, istilik alır, həmçinin çayların gətirdiyi o, hansı ki, çaylar gəlib dənizlərə, göllərə ki, tökülür, o çayların gətirdiyi çöküntülərlə, çayların gətirdiyi o zəngin şirun su ilə qidalandıqları üçün şef zonasında daha zəngindir. Okeanda yaşayan canlılar da yoldaşlar, bir çox xüsusiyyətlərinə görə qruplaşdırdılar və əsasən 3 qrupa bölünürlər. Bunlar planktonlar, nektonlar və bentoslardır. Planktonlar nə, nələrə plankton deyirlər? Hansı bitkilərə? Ə, üzr istəyirəm, bitki yox, heyvanlara. Deməli, suda sərbəst hərəkət etmək qabiliyyətinə malik olmayan. Onlar suda sərbəst hərəkət edə bilmirlər. Bunlara daxildir yosunlar, mollusklar və s. Nektonlar isə suda sərbəst hərəkət edə bilənlərdir. Suda sərbəst hərəkət edə bilənlərə nektonlar deyilir. Bunlara balıqlardır. Müxtəlif oçan məməllərini misal göstərə bilərik. Bentoslar isə Okyan dibinin dərinliklərində yaşayan canlılardım. Yəni bentosu belə yadınıza saxlayın ki, sanki batıblar dərinə. Bentos b b də batıblar dərinə okyan suyunda da ə, dərinlikdə yüksək təzyiq və qaranlıq olduğuna görə bentosların əksəriyyətinin gözü olmur. Və ya xo gözü olsa da onların gözləri görmür. Çünki onlar okyanın dibində qaranlıqda yaşayırlar və bunlar lentvari və yastı formada olurlar inkişafının əsas səbəblərindən biri günəş enerjisidir. Günəş enerjisinin təsiri ilə fotosintez prosesi gedir, oksigenlə zənginləşir və bu da bitkilərin, heyvanların yaxşı inkişafına səbəb ola bilər. Sonra gəlirik e, torpaqlara. Torpaqların quruluşu və xüsiyyəti. Ümumiyyətlə torpaq nədir? Yer qabığının üst min bit qatına torpaq deyilir. Və ya xud diyə bilərik ki, yerin çürıntilərlə zəngin olan, bitki bitən üst min bit qatına torpaq deyilir. Torpaq əmələ gəlmə prosesi uzun bir ə, uzun sürədən bir təbii prosesdir də, yəni qısaz vaxt daxilində əmələ gəlmir. Uzun sürən bir təbii prosesdir. Və buna da birbaşa təsir edən amillər var. Torpaq əmələ gətirən amillər gəlin görək hansılardır. Hansı amillər torpağı əmələ gətirir? Bu ola bilər səth xududlarının aşınması, reylefin təsiri, bitki və heyvanlar, mikroorqanizmlər, yeraltı sular Günəş istiliyi və antropogen təsir. Bir də sayırıq. Əsas torpaq əmələ gətirən amillər hansılardı? Sayırsız məndə bərabər. Səç xuxurların aşınması, reliefin təsviri, bitki və heyvanlar, mikroorqanizmlər, yeraltı sular, günəş istiliyi və antropogen təsir. İnsanlar da torpaq əmələ gəlməsində müəyyən qədər təsir göstərirlər. Və torpaqda humus olur. Humus nədir? Humus bitki və heyvan qalıqlarının çürüməsindən əmələ gələn, yüksək məhsuldarlığa malik olan torpağın nazik üst qatıdır. Hansı torpaqdakı humusun miqdarı tor çoxdur, o torpaq daha ə, məhsuldardır. Humusun miqdarı da torpağın tərkibində olan canlı orqanizmlərin, orqanizmlərdən asılıdır. Yəni torpaqlar da rəngləri, torpağın ümumi rəngləri onun məhsuldarlığına və yaranma mühitinə xəbər verir. Tünd olan torpaqlar daha məhsuldar olur. Torpaqların mexaniki tərkibi olur, bir də var, torpaqların e, quruluşu olur. Mexaniki tərkibinə görə torpaqlar, mexaniki tərkib deyəndə nə nəzər alınır? Torpaqların e, torpaq hissəciklərinin ölçüsü. Torpaq hissəciklərinin ölçüsü mexaniki tərkibinə aiddir və buna görə torpaqlar iki yerə bölünür. Gillı-gilləcəli torpaqlar, qumulu-qumucalı torpaqlar. Gillı-gilləcəli torpaqlar məhsuldarlığı çox zəif olur, qumulu-qumucalı torpaqların isə məhsuldarlığı yüksək olur. Torpağın mexaniki tərkibi torpağın ümumilikdə məhsuldarlığına təsir edir. Quruluşuna görə isə torpaqlar yenə ikicür olur. Strukturlu torpaqlar olur, struktursuz torpaqlar olur. Strukturlu torpaqlar dənəvari quruluşa malikdir. Yüksək məhsuldarlığı ilə seçilir. Necə quruluşa malikdir strukturlu torpaqlar? Dənəvari quruluşa malikdir, yüksək məhsuldarlığı ilə seçilir. Struktursuz torpaqlar isə məsaməssiz olurlar, daha zəyif məhsuldarlığa malik olurlar. Deməli, strukturlu Dənəvari quruluşa malik olur. Struktursuz isə məsaməsiz olub məhsuldarlığı az olur. Torpaq profili olur. Torpaq profili torpaq horizontlarının cəminə torpaq profili deyilir. Torpaq profilinin ən üst qatı humus qatı və yaxud akumulyativ qat adlandırılır. Bu baxqatda bitki və heyvan çürütüsü ilə zəngin olur. Yüksək minbitliyyə malik olan torpaqlardır. Sonra gəlir ikinci qat, humus qatının altındakı qat, yuyulma qatı adlanır ki, buna biz eluvial qat da deyirik. Bu humus qatının altında yerləşir. Burada demək olar ki, çürümə məhsulları yoxdur, məhsuldarlıq aşağıdır. Yuyulma qatından sonra gəlir, yuyulma materiallarını topladığı illuvial qat. Və burada gilli sxurların çoxluğundan, bu hissədə torpaqlar çip formada olur. Burada da humusun miqdarı çoxdur, torpaq tündrəkli olur, məhsuldarlığı yüksək olur. Və ən aşağı qat ana sxur adlanır. Buna həm də biz torpaq altı qatı deyirik. Burada əsasən mexaniki sxurlar təşkil edir. Burada torpağın əsasən ən aşağıda yerləşir və mexaniki sxurlardan təşkil olunur. Torpaq əmələ gəlmə prosesində bir sıra amillərin rolu var. Yəni bu amillərdən də ən əhəmiyyətlisi əlbəttə ki, istilik və rütubətdir. Onlar ümumiyyətlə torpaq əmələ gətirən amillərin hər hansı birinin dəyişməsi torpağın xüsiyetində dəyişməsinə, yəni biz saidıq ki, bir neçə torpaq əmələ gətirilən amil var. Yəni o amilin biri dəyişirsə, həmin torpağın xüsiyyəti də dəyişir. Ona görə də torpaqlar bir-birindən fərqlidirlər və yer kürəsində isə üfüqi istiqamətdə torpaqlar yayılır. Yəni ekvatordan qütblərə doğru bir-birini əvəz edən torpaq tipləri var. Gəlin baxaq ekvatoriyal qırșağa. Ekvatoriyal qırşaqda hansı torpaqlar yayılır daha çox? Ekvatoriyal qırşaqdakı torpaqlara biz deyəcəyik qırmızı sarı ferralit və yaxud da laterit torpaqlar. Necə torpaqlar? Qırmızı sarı ferralit və yaxud laterit Bu torpaqlarda rütubətin miqdarı çox olur. Yəni ekvatoriyal iqlimdə yayıldığı üçün rütubət çox olur, yağıntı çox olur. Yağıntının da çox olması torpaq əmələgəlmə prosesini zəəiflədir. Dəyişkən rütubətli meşələrdə isə qırmızı ferralit. Baxın, ekvatoriyal qurşaqda qırmızı sarı ferralit, dəyişkən rütubətli meşələrdə qırmızı ferralit torpaqlar yayılır. Savannalarda qırmızı qonur torpaqlar Bu torpaqların tərkibində rütubətin miqdarı ekvatorial qurşağa əsasən nisbətən az olur və bunun da az olmasına səbəb yağıntıların mövsümü düşməsidir. Sonra gəlirik subtropik və tropik iqlim qurşaqlarında, yəni onların ə, tropik və subtropik qurşaqların rütubətli meşələrində qonur, sarı, qırmızı torpaqlar geniş yayılır. Qoz yarpaqlı meşe və çöllüklərdə, yəni ə, aralıq tənziqi limində qəhvəyi torpaqlar. Səhra və yarım səhralarda boz, bozqonur torpaqlar yayılır. Yəni bu torpaqlarda bitki örtüyünün zəif olması da sıf deməli torpağın tərkibindəki humusun miqdarının da ə, az olmasına səbəb olur. Beləliklə bu torpaqlarda məhsuldarlıq çox aşağı olur. Subtropik mülayim və subtropik qurşaqda isə mülayim və subtropik bilirik ki, bir neçə yarım tiplərə bölünür. Mülayim və subtropik qurşaqda çöl və meşə çöllərində qara, şabalıdı, açıq qəhvəyi torpaqlar. Pampada bu torpaqlara qırmızı qara deyirlər. Mülayim qurşağın enli yarpaqlı meşələrində qəhvəyi qonur meşə torpaqları. Mülayim qurşağın qarışıq və iynə yarpaqlı meşələrində isə podzal külə çalın, çimli podzol torpaqlar üstünlük təşkil edir. Tundra, meşə tundra təbiî zonasında tundra qileyli, tundra bataqlıq, tundra çəmən torpaqları olur. Arktik və Antarktika buz səhralarında isə ibtidai torpaqlar üstünlük təşkil edir. Torpaq tipləri şaquli istiqamətdə, yəni dağın ətəyindən zirvəsinə doğru ə, deməli dəyişir. Torpaq əmələgəlmə prosesinin ən intensiv getdiyi temperatur 12-27 dərəcə arasında olanda, yəni daha yaxşı torpaq əmələgəlmə prosesi gedir. Rütubətlənmə əmsalı isə 0.5-1 aralığında. Elə bir ki, 1-dən yüksək olanda həddindən artıq rütubətli ərazidə olanda torpaq əmələgəlmə zəif olur. Həddindən artıq quraq ərazi olanda, rütubət az olanda da torpaq əmələgəlmə prosesi zəif gedir. İstifadəsi mümkün olan torpaqlara deyirlər torpaq ehtiyatı. Torpaq ehtiyatı nə deyirlər? istifadəsi mümkün olan torpaqlara. Torpaq ehtiyatı da deyə bilərsiniz, torpaq resursu da deyə bilərsiniz. Torpaq bilir ki, bəşəriyyətin ən qiymətli sərvətidir və yer kürəsində torpaq ehtiyatı o qədər çox olmadığından biz onu həmişə qormalıyıq. Və torpaq həm təbii amillərdən, həm də insan fəaliyyətinin təsirindən qorulan. Torpaq eroziyası baş verir ki, bu eroziya əsasən eksojen qüvvələrin təsirindən, yəni xarici dülqüvvlərin təsiri ilə formalaşır. Maosur dövrdə də torpaq eroziyası insanın fəaliyyətinin təsiri ilə də daha da sürətlənir. Yəni insanlar torpağa necə təsir edirlər ki, onları eroziya səbəb edə bilirlər torpaqları? Meyilli ərazinin şumlanması, yolların çəkilməsi, faydalı qazıntıların çıxarılması torpaq eroziyasını artırır. Nələr torpaq eroziyasını artırır? Meyərlə ərazilərin şumlanması, yolların çəkilməsi, faydalı qazıntıların çıxarılması torpaq eroziyasını artırır. Və torpaq yarasız ara düşür, şoranlıqlara, qataqlıqlara, səhralaşmış ərazilərə çevrilir. Yəni bu xüsusiyyətlər daha çox Şimali Afrikada, Mərkədə, Mərkəz Asiyada, Cənub Amerikada torpaqların eroziyası kəskin sürətlə artmışdır. Və Kəskin sürətdə artır, təbii olaraq da ki, bu kəskin parçalanmış, əsasən yararsız sayılan torpaqları biz izləyəcək bedlentlər. Pedlentlər nədir? Yəni ingiliscə bad piss deməkdir də, yəni bad piss deməkdir. Yəni pis torpaqlar. Təbiəti olaraq, ə, yəni bunlar kəskin həddindən artıq kəskin parçalanırlar, yararsız hala düşürlər ki, biz buna pedlentlər adlandırıq. Pedlentlər əsasən alçaq dağlıqda və quraq iqlimə malik olan ərazilərdə yayılıb. Hansı ərazilərdə yayılır pedlentlər? Alçaq dağlıqda və quraq iqlimə malik olan ərazilərdə. Və antropogen fəaliyyətlər nəticəsində tamamilə məhv olmuş və yararsız hala düşmüş torpaqların yenidən bərpasına biz deyirik rekultivasiya. Deməli, insanın fəaliyyəti nəticəsində tamamilə yararsız hala düşüb torpaq və bunu yenidən bərpa etməyə çalışırıqsa, bu adlanır rekultivasiya. Rütubətlənmə əmsalının vahiddən kiçik olduğu ərazilərdə torpaqların suyu suvarılması İrigasiya adlanır. Yəni əgər burada rütubət azdısan və biz bu torpaqda suvarma aparacağıqsa, bu adlanır irriqasiya. İrriqasiya torpaqların suvarılmasıdır. Torpaqlarda şoranlığın azaldılması üçün kollektor drenaj sistemi vasitəsilə həyata keçirilir ki, bu torpaqların şoranlığını biz azaldaq. Torpaqların münbitliyini artırmaq üçün insanlar tərəfindən bəzi, deməli tədbirlər görünür. Və bu tədbirlər sistemlə nələr daxildir? Torpağın suvarılması, gübrələmə, yamazların eninə şumlanması. Baxın, eninə şumlanma, terraslaşdırma, meşəzolaqların salınması, növbəli əkin sistemini və s. Yəni bunlar nə adlanır? Bunlar torpaqların mənbütliliyini artırmaq üçün insanların gördüyü tədbir və bu tədbirlər də meliorasiya adlanır. Və torpaqla Təminat var ki, dünyanın torpaq fondu var. Ümumiyyətlə Antarktida və Qırlandiya istisna, istisna olmaqla yer kürəsinin bütövlükdə quru sahəsini əhatə edir. Yəni torpaq fondu. Humusla zəngin olan torpaqlara biz deyəcəyik münbit torpaqlar və münbit torpaq ümumiyyətlə dünyada ərzaq probleminin əsas həlli yollarından biri münbit torpaqların daha çox olmasıdır. Və torpaq ehtiyatları tükənir, tükənir amma bərpa olunan ehtiyatlara aiddir. Deməli torpaq tükənib və bərpa olunan ehtiyata aiddir. İndi burada biz torpaq fonduna diqqət edəcəyik dünyada və Azərbaycanda. Baxarıq ümumi torpaq fonduna dünyada. Dünyada ən çox torpaq kənd təsərrüfatı təyinatlı torpaqdır. 4,8 milya Sonra gəlir meşələr 4,1-dir, bir də digər torpaqlar 4,1-dir. Yəni su həvzələrinin, yaşayış məntəqələrinin, yolların, sənaye məsələlərinin altındakı torpaqlar, qararsız torpaqlar, səhralar və yüksək dağlıqda olan torpaqlar meşələrlə digər torpaqların eyni ölçüdədədir. Sonra gəlir otlaq və bitçənəklər, sonra gəlir bəcərilən torpaqlar və ən az olan torpaqlar çoxüllük bitki və bağların altındakı torpaqlardır. Azərbaycanda diqqət edirik nəyə? Azərbaycanda da ən çox torpaq kənd təsərrüfatı təyinatlıdır. Sonra gəlir digər torpaqlar. Sonra gəlir üçüncü otlaq və bitçərlərl, dördüncü bəcərilən 5-inci meşə və çoxillik bitki və heyvan bitki və bağların altındakı torpaqlar isə 6-cı olmuş olur. Bu cədvələ də diqqət edəsiz. Sonra torpaq kənd təsərrüfatı təyinatlı torpaqlarla yaxşı təmin edilmiş ölkələr var ki, ümumiyyətlə hansı ölkənin sahəsi böyükdürsə, orada torpaq sahəsi də çox olacaq ki, bu əlbəttəcə verilib Rusiyada 1790 milyard hektar, Kanada 7 ABŞ, Braziliya, Avstraliya, Hindistan, Argentina, yəni böyük əraziyə malik olan torpaqlar. Və baxırıq biz nəyə? Diqqət edirik, kənd təsərrüfatı təyinatlı torpağın çox olduğu. Kənd təsərrüfatı ilk 5-liyi bilsə sizə bəs edər. Kənd təsərrüfatı təyinatlı torpaqlar birinci Çinlə Avstraliya eynidir. Sonra gəlir Rusiya. Sonra Rusiya yox, ikinci gəlir ABŞ, üçüncü gəlir Rusiya. 4-cü gəlir Braziliya və 5-ci gəlir Hindistan. İndi bu kənd təsərrüfatı təyinatlı olan torpaqlardır. Bəs gəlin görək bu kənd təsərrüfatı təyinatlı torpağın kim çox hissəsini becərir. Ən çox becərən, əlbəttə ki, ən ə, çox becərən ölkə Hindistandır. 1-ci olur Hindistan. Daha sonra olacaqdır ABŞ. Sonra olur Rusiya. 3-cü, sonra olur Çin, 4-cü və 5-ci olacaqdır Kanada. Yəni bu ilk beşliyi bilsəz sizə bəs edəcəkdi. Kənd təsərrüfatının əhali durmadan artır və burada artıq kənd təsərrüfatı məhsullarında çatışmazlıq olur, tələbat artıq artır. Torpaqlar sürətli şəkildə yararsız hala düşür, çünki insanların tələbatı artdıqca, artdıqca torpaqdan səmərəsiz istifadə etməyə başlayırlar və bu problemi həll etmək üçün son vaxtlar, ə, deməli, alternativ torpaqdan istifadə edirlər. Alternativ torpaq nə deməkdir? Yəni torpaqsız əkinçilikdən. Yəni bu dünyanın bir çox ölkələrində artıq tətbiq etməyə başlanılıb. Bu torpaqlar hidropon və kokopit adlanır. Alternativ torpaq dedikdə hidropondan necə istifadə olunur? Hidrofeon, əs hidropon əsasən isti və quraq iqlimə malik ölkələrdə. İsrail, Kuveyt, Birləşmiş Ərəb Əmirlikləri bu, bu cür varlı Ərəb ölkələrində hidropon tətbiq edilir. Hidropon nədir? Bitkiləri qidalarla, elə bir ki, suyun iç içərisinə çoxlu şəkildə qidalar atırsam, və həmin bitkiləri bu suyun içərisinə atə e, bilərsəm. Və su artıq o bitkilər ona lazım olan o e, qidanı sudan almış olurlar. Və həmçinin bunun bir üstün cəhəti də oldu ki, yəni bu şəraitdə bitən bitkilərdə alağ otu əmələ gəlmir. Yəni suyun tərkibini zənginləşdirdirlər bitkiləri suyun içərisinə əkillər. Sonra var kokopit Kokopit necə tətbiq olunur? Kokopit isə Cərlu Asiyada bitən kokos meyvəsinin, yəni hind qozunun qabığından alınır. Bu kokos meyvəsi preslənir, kərpic halına salınır, yəni bunu əzirlər, presləyirlər, kərpic halında formalara salırlar. Sonra həmin bu məhlulun içərisinə azacıq su əlavə edirlər, bitkiləri torpaq əvəzinə bu kokopitin içərisinə əkilirlər. Bu da olur kokopiyetin əkilməsi biz bunlara deyirik alternativ torpaqlar. Bugünkü dərsimiz bu qədər. Hər birinizə xoş dinləmələr, hər birinizə zehin açıqlığı arzulayıram. Sağ olun.